Nə ev alacaq? İstəmirsə, evi sökəcək. Mənə küçədə qoyacaq. Maraqlı bir şeydir. Bir həyətdə evin yarısı sökülecək, yarısı sökülməyəcək. Nə məqsədi güdürlər? Bax, o sözünə nə məqsədi? Fikirləri nədir bu? Yəni, belə çıxır ki, aslında sökülecək, biz belə əzab çəkməzdik. Qışlı camaat qalacaq, işin sizə gələcəksən ki, işin yoxdur. Heydər Əliyev, hanı Heydər Əliyev? Yaxınlaşın bura, yaxınlaşın, şəxsən yaxınlaşın. Köhnə evlərdir, bizə xoşdur. Darışqaldı bizə xoşdur. Ancaq bir ailədə 3 dənə ailə yerləşir. Gözümüzə tikmişdik. 50 ildir, 60 ildir evlər sökülüncə ağ günə çıxacaq. Bu da bizim ağ günümüz qalmışıq küçələrdə. O pula nə alacaq biz? Mən söz deyim. Ermənilər qovdular, gəldilər parklarda yaşadılar. İndi biz özümüzlər öz torpağımızdan qovurlar. Biz də geri parkda quraq yaşayırıq. O pula ev almaq olmaz. Buradan sen sözüm aldı. Elan el ile Murat. Biraz kabağa, biraz kabağa. Bir daha senden sonra burada adam kalmış. O dipten, o kaptana da olacak. Gel, hara. Hara gelirsin. Ne var ki bu? Deme ki ne? Burası orada. Yavaş yavaş gelin. Hocam bu kadar gelin. Olmasın yolu bağlamışız. Bağlam olsun. Kapılar aktif yemeyelim. Ama bir yapsa da gümlüğe koyacağım. Bilər seçin, seçmişik də. Seçmişik, gəlsin günahlaşsın. Biraz real fikirləşin də. Nə, 1500 dolar çıxar? Mən deyirəm çıxın, mən də çıxmıram 1500-ə. Deyirsən necə olacaq? Beləcə gələcək, qazı işığı kəsəcək, deyəcək çıx bayraq. Necə kəsəcəksən orada oturur? Bəndəcə aşağıdakıları necə kəsəcək? Aşağı basinlə qulağı bir tutmayın da, bu boyda məhliydi. Cəmat uşaqlı. Biraz qanunu yanaşın da, nə olar? Biz də biz özümüz istəyirik də, biz nə istəyirik? O prezident də abid şərəf olur, təyin eləyib, get cəmatı məsələsini həll elə. Necə, get cəmatı qoyun gecələ. Yiyi yox, həll elə. Get buradan, get buradan. Gəl 200 lirə işlədirsən. Ay balam, gəlin. Gəlin. İbarə yeri. 170 şu qabağın. Gəl. Sən də niyə yaşamalıyam, hədə? Yaxşı yol göstərsən, tərəzana gəl. Gəl, tərəzana ödüşün, siz onlara da qarşı. Gəl, tərəzana ödüşün. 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 Biz dağılışıq dedik, bu qısma bacaq. Bu əsr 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 səsimizi eşitsin, görsünlər ki, məmurlar başımıza nə oynatırlar. Xalqı belə eləmək olmaz, xalqı əzmək olmaz, axı biz də xalqıq da, biz onun xalqıyıq da. Biz xarş edirik prezidentimizdən səsimizi eşitsin, bu məmurların cavabını cavablandırsın, belə olmaz axı. Dilə sıçan yox, mənə xoşdur, mənə sıçan yox. Mənə də xoşdur, mənə də xoşdur. Mənə bu dəqiqə çıxaram, mən çıxmıram. Evimizdən. Lan mənim evim balacadır, sınıqdır, köylədir, sıçan yuvasıdır, mənə qabuldur. Bildiniz? Niyə mən gedib küçədə qalmalıyam bu yaşında? Biz neçə illər burada yaşamışız, uşaqlarımız burada. Mənim ailə üzvlərim çoxdur. Məsələn, 5 uşaqdır, 2 gəlindir, 2 nəvədir. Ailə, 13-14 nəfər adamam, 35 kvadratda. Mən bu 15-15 5 ailəni hara aparım mən? Hara aparım, mənim heç bir zadım yoxdur. Məsələn, mən mitinglərə çıxan deyiləm. Mən öz haqqımı tələbəm, mənə deyil ki, çıxma, istəyirdən çıxma. Çıxmadım, sabah ekstrator verim, çıxardacaq mən. Bacın haqqı hesabına döndürəcək. İndi mən gedirəm, sizin nümayəndə öz kimi olaraq. Nə olsa, yəqin ki, Ernestən də dəqiq mən gəlmişsə deyəcəm. Kirayət qədər danışdınız. Hamı eşitdi, yazdı. Sizdən xahiş edirəm. Məcbur eləməyin. Məcbur eləməyin. Heç kim buraya yığışmasın, ona görə ki, tədbir görəcəyik. Sizi xəbərdarlıq edirəm. İndi özünüz görəcəksiniz. Özünüz bilər. Mən sizə deyirəm, heç kim buraya yığışmasın. Görün nə qədər polislər hasar çəkiblər. Nədən qorxurlar bunlar? Bu polislər bizi güdməlidirlər. Polis insanların keşiyini çəkmək üçündür. Halbuki gəliblər bizə xəbərdarlıq eləyir. Dağılışın deyir, çıxın gedin, yoxsa tədbir görür. Neyəcək tədbir görür? Qıracaqlar bizi, üstümüzə qoşun yeridəcəklər. Əhalisi məhv eləmək istəyir, sovetçik əhalisi məhv eləyə bilməyəcək. Məhv eləyə bilməyəcək bizi. Biz ölərik, daha çəkilməyik. Olmaz ki, belə eləmək. Cəmatini hesab edir, qoyun. Bütün dünyada Azərbaycanın 7 milyon qoyunu var. 7 milyon qoyunu yox biz burada. Nə hesab edin, bəsdir daha. Bəsdir. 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 Bəsdir.
Yolu niye bağlamış? Yolu ona göre bağlamış ki bu yanına önce mahallemiz. Ne zaman mahalle oradan bizi çalmadılar. Biz de bu yanına olaya çalmışız. Ona buraya gelmeyeceğim. Böyle ev uçurma ola. Ha? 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 Böyle evler uçurma ola. Ha? Bu nerede? Aşağı düşündü bana, tez!